Əvvəllər kişi olub, cinsiyyətini dəyişdirən məşhur türk müğənnisi Bülənd Ersoy, prodüser Polad Yağcının ad günü tədbirindəki görünüşü ilə diqqət çəkib. Biqazın Super Xəbər TV-yə istinadən verdiyi xəbərə görə, onun saç düzümü və ziynət əşyaları görənləri təəccübləndirib. Uzun dırnaqları isə müğənniyə qorxunc görünüş verib. Bülənd Ersoy'un boyun bağısının 50 min, sırğasının 4 min, çantasının isə 40 000 TL qiyməti var. 2019-cu ildə konsert və səhnə rekordu qıran Ersoy il ərzində getdiyi hər proqrama ayrıca paltar sifariş edib. Bunun üçün hətta dərzisi Semih Doğuere Nişantaşı məhəlləsində moda evi açdırıb. Müğənni 2019-cu ildə səhnə geyimləri və aksesuarlarına ümumilikdə 1,5 milyon TL xərcləyib.